Sovet dövrünün həmişə qibt edəcəyin bir ənənəsi vardı. Əmək haqları vəzifəyə görə yox, görülən işin həcminə görə hesablanırdı. Tutaq ki, baş mühəndis 80 manat alırdısa, dülgər və ya çilingərə 150-160 manat məvacib hesablanırdı. Hazırki əmək bazarının isə vəziyyətin tam əksini göstərməsinə baxmayaraq, yaxşı sənətkar bugün də dəyərlidir. Yəni, ali təhsil artıq o qədər də vacib hesab olunmur. Yetər ki, bir peşənin mahir bilikçisi olasan. Çoxlarının xəbəri yoxdur ki, ali təhsillilərdən daha yüksək əmək haqqı vəd edən peşələr də var. Əli Əhmədovun araşdırması. Bazar iqtisadiyyatı əmək bazarına da təhsilini göstərməyə başlayıb. Bəzi peşələrə tələbat artıb, digər peşələr isə əksinə ölməkdədir. Dəyişikliklər növbəsi texniki peşə məktəblərinə də çatıb. Texniki təhsilə yuxarıdan aşağı baxmağa tələsməyin, ona olan ehtiyacı hər addımda hiss edirik. İndi Azərbaycanda 108 texniki peşə məktəbi var. Ölkənin demək olar ki, bütün rayonlarında peşə məktəbləri mövcuddur. Hər il bu məktəblərə 15-16 min nəfər daxil olur. Doğrudur, son vaxtlara qədər peşə məktəblərinin məzunları çətinliklə iş tapırdılar. Məsələn, 2010-cu ildə peşə məktəbləri bitirmiş 11 minə yaxın məzundan yalnız 3 mini iş tapmışdı. Buna görə də indi peşə məktəbləri üçün elə peşələr seçilir ki, onların sahibi özünə iş tapa bilsin. Hərçənd rəsmi işsizliyinə baxmayaraq, peşəkarlara hər yerdə ehtiyac var. Ona görə də belələri üçün iş tapmaq daha asandır, nəinki ali təhsillilər üçün. Dülgərə, maşın təmir ustasına, ümumiyyətlə bu sayaq, bu tipdə olan çox sayılı peşələrə çox ciddi ehtiyac vardır. Yəni, bura həm bərbəri əlavə eləmək olar, həm zərgəri əlavə eləmək olar. Texniki peşə məktəblərini bitirənlərin gəlirləri də pis deyil. Avtomobil ustası, bərbər, məişət texnikası təmiri ilə məşğul olanlar işlərinə olan tələbatın faydasını daha yaxşı hiss edirlər. Sadəcə bir misal, son illər satış şərtlərinin yumuşalması, əhalinin həyat səviyyəsinin artması nəticəsində məişət əşyalarını almaq qat-qat asanlaşıb. İndi evində tostoran, paltar yuyan, kondisioner kimi əşyaların olmadığı alə tapmaq çətindir. Amma onlar xarab olanda təmir etməyə usta tapılmır. Mütəxəssislər bildirir ki, peşə təhsilinin əhəmiyyəti məhz belə vəziyyətlərdə üzə çıxır. Bizim soyucumuz yaxud da ki, kondisionerimiz xarab olursa, biz sifariş veririk və günlər ərzində biz təmir ustasını gözləyirik və gəlib çıxmır. Çünki onların çox sayılı növbəsi olur. İnsan tanıyıram, sənətkar tanıyıram ki, mühərrik, yəni motorist dediyiniz avtomobil təmir ustasıdır. Onun ay ərzində gəliri 6000 manatdan çoxdur. Yəni, xarici maşınların, avtomobillərin mühərriklərini təmir edir. Təhsil Nazirliyi məktəbi bitirənlərin işsiz qalmaması üçün işə götürənlərin də fikirlərini öyrənir. Məsələn, indi ölkədə kompüter operatoru və kompüter ustaları, avtomobillərin və məişət avadanlıqlarının ustaları, traktorçılar sürücülərə tələbat böyükdür. Peşə məktəblərindəki ixtisaslar regionlar üzrə də dəyişir. Məsələn, Qusardakı Şaxtax Turizm Kompleksi işə düşdüyünə görə, Qusardakı peşə liseyində turizm və otel işçilərinin hazırlanması başlanıb. Elə bu məktəbdə ilk dəfə olaraq dağ xizək turizmi üzrə bələdçilər də hazırlanacaq. Şəkildəki peşə liseyində isə Yaponiya səfirliyinin dəstəyi ilə turizm peşəkarları hazırlanır. Hazırda peşə təhsili sahəsində xarici şirkətlərlə də layihələr həyata keçirilir. Məsələn, elektrik avadanlıqlarının o cümlədən məişət texnikasının təmiri üçün ustalar Almanyanın Bosch şirkəti ilə birlikdə hazırlanır. Təmir tikinti peşələrinin hazırlanması üçün isə NAV şirkəti ilə layihə həyata keçirilir. Şirkətlərlə bərabər resurs mərkəzi yaradılması nəyə bizə imkan verir? Hazırladığımız məzun olan gənc sertifikat alır və bu sertifikatı həm də dünyanın müxtəlif ölkələrində əmək bazarında işləmə imkanına sahibdir. Azərbaycanında fəaliyyət göstərən müxtəlif birgə müəssisələrdə işləyərək yüksək səviyyədə mütəxəssis olaraq orada yaxşı məvacib ala bilir. Əmək bazarındakı vəziyyəti gənclər də diqqətlə izləyirlər. Məsələn, son vaxtlar Azərbaycanda aşbaz peşəsi çox populyarlaşıb. Səbəbi, ölkədə restoran və otellərin sayının sürətlə artmasıdır. Həm başa düşür ki, yaxşı aşbaz nəinki işsiz qalmayacaq, həm də yaxşı gəlir əldə edəcək. Yeri gəlmişkən, Bakının məşhur restoranlarındakı aşbazların aylıq əmək haqqı bir neçə min manatdan 10 min manata qədər yüksəlir. Peşə məktəblərində tədris olunan ən sərfəli peşələrdən biri də xarrat parketçidir. Əslində, indiyə qədər dülgər peşəsi diqqəti o qədər də cəlb etmirdi. Amma buna parketçi peşəsində əlavə edilməsi vəziyyəti dəyişib. İndi paytaxtda və regionlarda təmir olunan evlərin əksəriyyətində parketdən istifadə olunur. Ona görə də parket ustalarına necə deyərlər tələbat hələ uzun müddət davam edəcək. Başqa sözlə, peşə məktəblərində faydalı peşələr çoxdur. Sadəcə yaxşı axtarmaq və işgüzar olmaq lazımdır. Xüsusi olaraq hər həftə üçün Əli Əhmədov.